Gözəl Ramazan, Əsəd Ələsgərov adına 244 saylı tam orta məktəbdə oxuyuram. Mən bu gün müəlliməmlə birlikdə kiçikdən böyüyə verilişində qonağım və müəlliməmə çoxlu suallar hazırlamışam. Mən Kərimə Bahar, Əsəd Ələsgərov adına 244 saylı tam orta məktəbdə ingilis dili fənnini tədris edirəm. Mən prezidentimizin əmri ilə əməkdar müəllim adı ilə təltif olunmuşam. Həm də qabaqçı təhsil işçisiyəm və həm də ən yaxşı müəllim müsabiqəsinin qalibi olmuşam. Balaca dostum, həm də şagirdim Ramazanla mən söhbət edəcəm bugün. Həmişə müəlliməni çətin vəziyyətdə salandır və dəqiq cavab gözləyən bir uşaqdır. Beynəlxalq Müəllimlər Günündə kiçikdən böyüyə verilişinin qonaqları əməkdar müəllim Bahar Kərimova və şagirdi Ramazan Mirzəli olacaq. Ramazan qeyri-adi sualları ilə müəllimini təəccübləndirəcək. Mənə maraqlıdır, siz müəllimlərinizə yalan danışmısınız mı? Bahar müəllimə dil öyrənmənin asan üsullarından danışacaq. İngilis dilini mükəmməl bilmək üçün mütləq danışmaq lazımdır. Çəkinmədən, hətta səhviniz olsa belə də müəllimlə danışmalısınız. Hello, Ramazan. Hello, teacher. Hello, Bahar müəllimə. How are you? I'm okay, and you? I'm okay, too. I congratulate you, for the teacher's day. Thank you very much, Ramazan. You are so kind. Bahar müəllimə, siz artıq 3 ildir ki, bizə ingilis dili tədris edirsiniz. Sizi çox istəyirəm. İngilis dili fənnini də çox istəyirəm. Yaxşı müəllim olmaq üçün nə etmək lazımdır? Ramazan, ən əsas müəllim üçün öz fənnini sevdirmək və yaxşı tədris etmək üçün müəllim əvvəlcə öz fənnini sevməlidir və həm də şagirdlərini sevməlidir. Müəllim öz fənnini çox kifayət qədər bilməlidir ki, şagirdlərinə istədiyi qədər informasiya verə bilsin. Müəllimə, bəs yaxşı şagird olmaq üçün nə etmək lazımdır? Yaxşı şagird olmaq üçün gərək müəllimlərin bütün tapşırıqlarını yerinə yetirəsən, ən əvvəlcə tərbiyəli olmalısan, müəllimin dediklərini yerinə yetirməlisən, müəllimləri sevməlisən, fənnini sevməlisən, vətənini sevməlisən və sənə yardımcı olan, bu vəziyyətdə yardımcı olan bütün insanlara hörmət etməlisən. Bax, görürsən, Ramazan, bax, sizin sinifdə nə qədər yaxşı şagirdlərim var. Onları ad-bağat deyə bilərəm, amma indi vaxtımız yoxdur. Hamı yaxşı oxuyur, hamı ingilisini sevir, bu məni çox fərəhləndirir. Və mən də, sən də onlardan birisən, mən də səni çox istəyirəm. Çünki sən biraz qeyri-adi uşaqsan. Sən ingilisini sevməklə bərabər həm də şahmatçısan. Məktəbimizin adını həmişə qaldırırsan, yaxşı şahmatçısan. Və mən arzu edərdim ki, sən daima bu vəziyyətdə həmişə qabağa gedəsən. Çox sağ olun, mənim. Mənə de görüm, gələcəkdə ümumiyyətlə nə olmaq istəyirsən? Barmanım, mən tez böyüyüb, yaxşı şahmatçı olmaq istəyirəm. Sən böyüməlisən, sən inkişaf eləməlisən və o həddə çatmaq üçün çox çalışmalısın. Sən bunu gərgin çalışmalısın, sən bunu bilirsən. İnşallah sən böyüyərsən, amma məktəb illərində sən bilirsən ki, nə qədər sənin sevincli günlərin olacaq, sən nə qədər dostlarla vaxt keçirəcəksən. Mən özü də bilirəm ki, sən oynamağı da sevirsən, düzdürmü? Bəli. Bəli. Yəni, bu məqsədlə sən həm də oynamalısan, dostlarla birlikdə vaxt keçirtməlisən və belə-belə sən böyüyüb öz arzuna çatacaqsan, inşallah. Ramazan, bəs nə üçün sən belə tez böyümək istəyirsən? Mən tez böyüyüb, tez işləyib, tez şahmatçı olub, dünyada vətənimin adını tez qaldırmaq istəyirəm. Barməmə, siz də vaxtı ilə şagird olmuşsunuz. Mənə maraqlıdır, siz müəllimlərinizə yalan danışmışsınız mı? Biz müəllimlərə, mən öz dövrümdəki müəllimlərimizə biz çox müqəddəs bir varlıq kimi baxırdıq. Biz çox çəkinərdik yalan danışmaqdan, amma bir hadisə olubdur. Bu, mənim məsuliyyətsizliyim olub, belə deyim. Mən müəllimin açıq dərsində dərsə gecikmişdim və içəri girəndə komissiya üzvlərini gördüm. Çox çəkindim, çox həyəcanlandım. Müəllim məni sanki cəzalandırmaq üçün oturmamış, dedi, gəl dərsi danış. Amma mən dərsi o qədər gözəl danışdım ki, mənim intonasiyama görə, o rolları gözəl apardığıma görə müəllimin qiymətini yüksək qiymətləndirmişdilər ki, yəni şagirddə bu cür bədii
danışığı inkişaf elətdirmişdi. Amma sonradan mən çox peşman oldum ki, mən məsuliyyətsiz eləmək etməməli idim. Yəni, mən də tövsiyəm budur ki, heç vaxt yalan danışmaq olmaz. O çox pis xasiyyətdir. Şagirdi müəllimin gözündən salır və bir də çox məsuliyyətli olmaq lazımdır. Amma siz orada yalan danışmamısınız? Mən bəli, yalan danışmadım, amma mən dərsə gecikmişdim. Bu, mənim məsuliyyətsizliyim oldu. Yəni, mənim mənfi cəhətim bu oldu. Mən vaxtında gedə bilərdim. Bəs sən necə? Heç yalan danışmırsan mı müəllimlə? Xeyr, mən heç vaxt yalan danışmıram. Amma bizim sinifdə bir-iki dəfə dostlarımdan bir-ikisi müəlliməyə yalan danışmışdılar. Ondan sonra mən onlara başa saldım ki, yalan danışmaq yaxşı deyil. Və indi bizim sinifdə heç kim yalan danışmır. Mən ingilis dilini bilirəm, amma mükəmməl bilmirəm. Sinifdə dostlarımla, evdə valideynlərimlə danışa bilirəm. İngilis dilini mükəmməl bilmək üçün mənə və şagirdlərə nə tövsiyə eləyərdiniz? Sən bilirsən ki, mən ingilis dili fənnini tədris eləyəndə sizə şeirlərdən, nağıllardan, mahnılardan istifadə eləmişəm, eləyirəm də. Yəni, siz elektron lövhədə bunlara baxırsınız, sonra onları müzakirə edirsiniz və sonra nağıl danışırsınız. İngilis dili mükəmməl bilmək üçün mütləq danışmaq lazımdır. Çəkinmədən, hətta səhviniz olsa belə də müəllimlə danışmalısınız, dostlarla danışmalısınız, kitablar oxumalısınız, kiçik hekayələrdən başlamaq şərti ilə. Böyük hekayələr sizin üçün əlbəttə çətin olar və qorxmaq lazım deyil. Hansı, tutaq ki, sözü və yaxud da ki, hansı bir mətində bir mövzunu anlaya bilməsəniz, siz yaxınlaşmalısınız müəlliminizə. Bundan başqa kim olaraq baxmalısınız və çoxlu mahnılara qulaq asmalısınız ki, ingilis dilini gözəl biləsiniz. Ən çox hansı şagirdinizi çox istəyirsiniz? Ramazan, sən bilirsən ki, mən şagirdlərimin hamısını çox sevirəm və hamısı ilə də eyni demək, vəziyyətdə eyni münasibət bəsləyirəm. Sən hətta bilirsən ki, sizin sinifdə zəif uşaqlara mən daha çox diqqət yetirirəm. Yəni, mənim üçün bütün uşaqlar doğmadır. Çünki siz hamınız bizim vətənimizin gələcəyisiniz. Biz öz gələcəyimizi sevməliyik. Bu nöqtəyi nəzərdən mən çalışıram ki, bütün şagirdlərimi, hətta mənim, deyərəm ki, neçə illərdir ki, mənim o sevimli şagirdlərim, mənim sözümü əməl edən şagirdlərim hamısı yüksək ballarla ali məktəblərə qəbul olubdur. Yəni, mən heç bir şagirdə fərq qoymuram. Hamı mənim üçün əzizdir, hamı mənim üçün sevimlidir. Ona görə ki, siz bizim vətənimizin gələcəyisiniz. Və bir də Ramazan, mən deyim ki, hər bir vicdanlı, öz işini sevən, vətənini sevən, şərəfli peşəsinin yiyəsi olan bir müəllim heç bir şagirdə fərq qoymamalıdır. Çünki hamı bizim üçün eyni dərəcədə vətənimizin övladıdır. Və bu nöqtəyi nəzərdən hər bir vicdanlı müəllim, şərəfli müəllim və şagirdlərini sevməlidir. Ramazan, sən danışdıqca mən yadıma məktəb illərim düşür. Yəqin ki, sənin üçün maraqlı olar ki, mən necə olub ingilisini öyrənmişəm? Bəli, çox maraqlıdır. Bəli. Elə mən sizə bu sualı vermək istəyirdim. Aha, çox sağ ol. Bəli, mənim gözəl müəllimlərim olub. Düzdür, bəzi onlar dünyasını dəyişiblər, Allah onlara rəhmət eləsin. Amma mənə ingilis dilini, yəni bu sənəti seçməkdə mənim gözəl müəllim olub, Şərqiyyə müəllimi. Allah ona can sağlığı versin. Çox gözəl müəllim olubdur. Çox epizodlar var ki, o bizi necə ingilis dilini tədris edibdir. Hamımız onu sevirdik. Və ümumiyyətlə, bütün fənləri sevməyimə baxmayaraq, amma mən ingilis dilini özümə bir sənət, müəllimimin sayəsində bu sənəti seçdim. Əslində, mən başqa bir sənət sahib olmaq istəyirdim. Amma müəllim 5-ci sinifdə mənə ingilis dilini öyrətdiyinə görə və çox sevdiyim üçün mən də onu təqlid elədim və onun yolu ilə getdim, mən də ingilis dili müəllimi oldum. Və mənim də belə bir sualım var sizə ki, sənə ki, yəni sənin sevdiyin müəllim varmı? Bəli, var. Məsələn, siz, Bahar müəllimə, Rüqiyyə müəllimə, Almaz müəllimə, Xatirə müəllimə, Mehriban müəllimə, Ulduz müəllimə, sonra Şamat müəllimlərindən Ramil müəllim, Əfqan müəllim, Elvin müəllim, Samir müəllim. Mən bilirəm ki, sən bütün müəllimləri sevirsən. Bəs yaxşı, nə üçün sən bu müəllimləri sevirsən? Mənə çünki onlar
Bütün müəllimlərimi sevirəm, amma ən çox onları sevirəm, çünki onlar dərsdə bizə daha çox dərs danışır, daha çox başa salır. Belə. Sən ingilis dərsində özünü necə hiss eləyirsən? Sərbəst hiss eləyirsən. Aha. Sən yəni özün sərbəst danışa bilirsən, öz fikri ifadə eləyə bilirsən. Bəli. Siz təkcə elə oxuyub tərcümə mi eləyirsiniz və yaxud da ki, başqa-başqa, yəni qrup şəklində işləyirsiniz? Qrup şəklində işləyirik, cütlərlə işləyirik, kinolara, sonra tək-tək işləyirik, sonra elektron lövhələrdə siz bizə kinolarını, yəni öz dərs keçdiyiniz illərdən göstərirsiniz. Barmanım, mən bilirəm ki, siz əməkdar müəllimsiniz, çox yaxşı müəllimsiniz. Bəs sizin sinənizdəki medallar, onlar qazanmaq çətindir? Əlbəttə, Ramazan, yəni bu medalları, bu bilirsiniz ki, bu bizim dövlətin müəllimə verdiyi ən yüksək addır, ən yüksək tituldur. Yəni bunu qazanmaq çox çətin bir işdir. Sadəcə hər bir müəllim qazana bilər. Müəllim öz üzərində çox gərgin işləməlidir, öz fənnini gözəl bilməlidir, onu gözəl tədris eləməlidir. Ən əsas fənnini sevib və uşaqları sevməlidir. Yəni, uzun illərin gərgin əməyi nəticəsində müəllim bu ada sahib ola bilər. Ramazan, çox sağ ol. Bugünkü sənlə söhbətin mənə çox ruh verdi. Mən çox sevindim ki, belə bir şagirdimlə bugün mən söhbət etdim. Təşəkkür edirəm mənə verdiyin gözəl suallar və cavablar üçün. Barmanım, mənim üçün də çox maraqlı oldu ki, dərsdən əlavə burada sizinlə söhbət elədim. Mən əvvəllər kiçikdən böyüyə verilişini izləmişdim və orada mən də istəyirdim ki, bir dəfə burada qonaq olum. Və bugün mən müəlliməmlə qonağam. Bugün müəllimlər günüdür və mən bütün müəllimələrimi təbrik edirəm, başda Bahar müəllimə olmaqla. Çox yaxşı idi bugün burada verilişdə olmaq. Mən bu verilişi təşkil edənlərə çox böyük təşəkkür edirəm. Həqiqətən mənim üçün çox maraqlı oldu və bu mənim üçün çox böyük bir hədiyyə oldu müəllimlər günü üçün. Mən bir daha ürəkdən sizə təşəkkür edirəm ki, bizim kimi müəllimləri siz dəvət edirsiniz və bizi, əməyimizi qiymətləndirirsiniz.